Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Azərbaycanın əməkdar mədəniyyət işçisi, tanınmış televiziya prodüseri Oktay Əliyevin öldüyü, həyat yoldaşı əməkdar artist, tanınmış aktrisa Dilara Əliyevə və xalq artisti Mehriban Zəkinin xəsarət alması ilə nəticələnən yol qəzası ilə bağlı cinayət işi başlanılıb. Bakuvez xəbər verir ki, bu barədə reportda Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin inspektoru Toğrul Nəsirli bildirib. O bildirib ki, faktla bağlı Abşeron rayon polis idarəsinin istintak şöbəsində cinayət məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət işi başlanılıb, istintak aparılır. Hatırladaq ki, martın 22-sində Abşeron rayonunda qeydə alınan yol nəqliyyat hadisəsi zamanı Azərbaycanın əməkdar mədəniyyət işçisi, tanınmış televiziya prodüseri, rejissoru Oktay Əliyev dünyasını dəyişib. Qəza nəticəsində avtomobildə olan xalq artisti Mehriban Zəki yaralanıb, əməkdar artist, tanınmış aktrisa Dilara Əliyev isə yüngül xəsarətlər alıb.